Fikret Qoca, ömrün fəsilləri. Nə yaxşı ki, ömrümüzün fəsilləri var. Körpəlikdə dizin-dizin sürünürük biz. O yerişlə qurtarmazdı dünyada yollar, o yerişlə tükənərdi tamam səbrimiz. Uşaqlıq da laf təpədən dırnağa kimi, ürəyinin hökmü ilə yatır, oyanır. Ağlı yox istəyi bu bir ağac kimi, mənzillərdə, həyətlərdə od olub yanır. Cavanlıqda sevgi dəmi, hicran qəmi var. Eyni anda həm ağlayır, həm də ki gülür. Cavanlıq da bir fəsildir, yaz iqlimi var. Öz içinə üzü sıxmır, daşır, tökülür. Qocalıqda hər fəsildən dastan da biraz. İşində ol, özün qazan, öz yükünü çək. İməkləsən, ağlın içsə, dözənin olmaz. Qocalıq da bir fəsildir, keçib gidəcək. Bizi basır öz bağrına bu ana torpaq. Zaman yoldan əyləməyir gəlib gedəni. Səndən qabaq gedənlərin taleyinə bax. Hazırlaş ki, həmin tale gözləyir səni.